söz odur xəstəsinin ardasa dərmanı yola. Söz odur xəstəsinin ardasa dərmanı yola. Söz odur xəstəsinin ardasa dərmanı yola. Elə meyxanı deyin ki hamı heyranı yola. Yaxşı alqışlıya söz meyxana meydanı yola. Yaxşı alqışlıya söz meyxana meydanı yola. Gələrəm toyda dağırdaram sporunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Gələrəm toyda dağırdaram sporunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Gələrəm dağırdaram toyda sporunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Sökərəm dağırdaram toyda sporunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Sənə gəl 50 düsün cavabında 100 mi deyim. Mən də qoymuşam bu sənətdə gərək 100 mi deyim. Mən şair lazımdır sözlüsün söz mi deyim. Mən şair lazımdır sözlüsün söz mi deyim. Neynirəm əl qol oynadan dirijornu bunların. Neynirəm əl qol oynadan dirijornu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Mən sözün şirinli gitmək xanamın əhvalıyam. Şəki 55 düsək, mən də 55 qalıyam. Xiridar yaxşı bilir, mən sənətin generalıyam. Düşmüşəm zərgəyə kapitanlı mayorlu bunları. Düşmüşəm zərgəyə kapitanlı mayorlu bunları. Sökərəm dağırda. Şəki alqışladısa, pusu otamış gəldi mənə. Hansı meyxanı dediyim, ito otamış gəldi mənə. Bunların göstərdiyi kino tanış gəldi mənə. Mən zaman vaxtı görmüşəm rejissorunu bunların. Mən zaman vaxtı görmüşəm rejissorunu bunların. Mən sökərəm neymətəmi yığar motorunu. Buna antiqə gəlib dur hola baxmaq istəyir. Qabağa addım atıb dur dala baxmaq istəyir. Biri kinoya biri seriala baxmaq istəyir. Bu dağı özüm qoşcayam monitorunu bunların. Bu dağı özüm qoşcayam monitorunu bunların. Sökərəm neymətəmi dağırdaram sporunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Mən gəlməmişəm ki yandırıb yaxmaq üçün. Mən bura gəlməmişəm ki yandırıb yaxmaq üçün. Yox amma şairə hazır aradan çıxmaq. Paralel diyen de hazır aradan çıkmak için. Monitorunu koşsam da sen kinoya bakmak için. Ben özüm partlatarım generatorunu bunların. Ben özüm partlatarım generatorunu bunların. Sökerem neymetemi yıllar patronu bunların. Ay Rafiq ömrü boyu seçme seda olup senin. Hansı emel ve pisliğin bir reva olup senin. Rahmetli için kaçık atom bela olup sen. O kadar alıp elinden belam ordu bunların. O kadar alıp elinden belam ordu bunların. Sökerem doyda dağırdaram sporunu bunların. Sökerem neymetemi yıkar motorunu bunların. Yaşı almış geleceğin yaxşı meyxana söyleyin. Demirəm ki qəm seçim, mən demirəm ki neyliyin. Bizim əskər öldüsə şəhiddir, matəm eyliyin. Erməni öldü deyin, ay belə körnü bunların. Erməni öldü deyin, ay belə körnü bunların. Sökerem neymetemi yıkar motorunu bunların. Başma dönüm, baradam elimde kruşka da ay başma dönüm. Reşadın meyhanası başka da ay başma dönüm. Ne kadar kökünden kesip düşün ordu bunları. Ne kadar kökünden kesip düşün ordu. Gereydi meyhanada arzu sen için dileyem. Bu bana yaraşmır ki burada yatıp mürgüleyem. Ne yalandan başım ben eleyem ben beleyem. O kadar çıkartmışam toyda pazorunu bunları. O kadar çıkartmışam toyda pazorunu bunları. Sökerem nimetemi yıkar motorunu bunları. Sökerem nimetemi yıkar motorunu bunları. Yaxşı meyhanı deyin dostlar asıllar kulağı. Bayağıdan salçıram ki ben kızıştırım sınarı. Hay senin başıma dönüm ritmi salmayın aşağı. Hay senin başıma dönüm tembi salmayın aşağı. Görürsünüz ki sel gelir kesme motorunu bunları. Görürsen ki sel gelir kesme motorunu bunları. Sən özün şahid olmuşsan ki necə qəm çəkərəm. Özü də qoxmamışam laf qəmi aləm çəkərəm. Şəkidə kişilər ilə mən oturaram dəm çəkərəm. Neynirəm geniş ki biz gizlilik onu bunlar. Neynirəm geniş ki biz gizlilik onu bunlar. Sökərəm mətəmini qarmatam. Biz giyən meyxanalar həmşə düşübdür marağa. Xiridarlar bələddir məndə olan ses sorağa. Bunlar salat istəyir ay qaqaşım qalx ayağa. Mən xiyarlarını verim sən pomidorunu bunları. Mən xiyarlarını verim sən pomidorunu bunları. Sənətin mən adeti tənənəsindən danışım. Bu gecə Şəkidə olan təntənəsindən danışım. Sizi arada bunların nənəsindən danışım. Şəkinin həzi dayısı yaşım zaborunu bunları. Şəkinin həzi dayısı yaşım zaborunu bunları.
Şair entiqe bilir sözdə olan dad neydi? Xiridanlar da bilir ləzzətli ustad neydi? Bu hasi ələkmərdir, viskili şozad neydi? Mən Məşid Fason görmüşəm kalidorlu bunları. Mən Məşid Fason görmüşəm kalidorlu bunları. Sen özün bilirsen ki meyhana göçek deyirəm. Eşi mən zarafat edirəm, demək övrək deyirəm. Eşi o zarafat edirsən, demək övrək deyirəm. Mən özüm salis kimi meyhananı tək deyirəm. Yıxmışam ətrafıma meyhana xornu bunlar. Yıxmışam ətrafıma meyhana xornu bunlar. Sen de bu meyhanada tamam gedersen qabağa. Belə vaxtında satar məqam gedersen qabağa. Xosrova xoşul cinən atam gedersen qabağa. Sabrani çəkinən, çəkmə bir xornu bunların. Sabrani çəkinən, çəkmə bir xornu bunların. Söşərəm neymətəmi, yığarma tornu bunların. Söşərəm neymətəmi, yığarma tornu bunların. Xiridar alqışını meyxana yanmayan tuta. Bunların adetidir fikirleşib pullan tuta. Bunların verdişi var kirgi tuta sazan tuta. Axula deşib dağırdır belə torna balları. Axula gəlib deşib kesməyə torna balları. Hər birisi yalan deyir, o birisi əfsane deyir. Ayağa duram elə hər sözün orxanı deyir. Ay neymət əmi, bunlar olsun meyxanı deyir. Olsun bunlar bu gün ləzzətli meyxanı deyir. Şəki tütnü ilə vermişəm belə morlu bunların. Şəki tütnü ilə vermişəm belə morlu bunların. Sən sual ver cavabın durarım dərhal verərəm. Orxanı çıxartmaq üçün söylə siqnal verərəm. Şəkidə ya paxlava verərəm, ya bal verərəm. Qoyaram qabaqlarıma şamaxıda şornu bunların. Qoyaram qabaqlarıma şamaxıda şornu bunların. Çəkərəm Nəhmət əmin yığarma tornu bunların. Belə də lazım olan arzu diley verəm mənə. Şəkidə xeylidir fatteşka kömək verəm mənə. Şəkidə xeylidir fatteşka kömək verəm mənə. Dustağam nə sigaret var nə çörək verəm mənə. Ayna zornu bunların balan diyornu bunların. Ayna zornu bunların balan diyornu bunların. Şəkid cəmatı ki hörmətlidirlər. Mən Rəşad qonaq gəlib mənə görə qiymətlidirlər. Bunlar qaqaş patolog 06-07-dirlər. Nuşines klas qoyublar biri borlu ballara. Nuşines klas qoyublar biri borlu ballara. Yeşil qabaq bəyəm sözünü deyən kimlər idi? Sənətdə adını qoyan sənətdə xavimlər idi. Meydanda at çıxaran sənətdə xavimlər idi. Bunlar da zaman zaman meyxana alimlər idi. Promoy bağlayaram profesorlu bunların. Promoy bağlayaram profesorlu bunların. Belə də meydan gelir bilən bilir axıra qədər. Alqışı biz üçün edir elən ölür axıra qədər. Amma meyxana deyir sürən sürür axıra qədər. Əntiqə oyuna qaçıbdı cükrü yollar onları. Əntiqə oyuna qaçıbdı cükrü yorunu bunları. Söşərəm Nəhmət əmi yığarma tornu bunların. Söşərəm Nəhmət əmi yığarma tornu bunların. Bunların işlərinə gəlib qarışmasam da mən. Bunlara öyrə dərəm sözümü çalışmasam mən. Bunların da üst, bunların üstündə işləyib çalışmasam da mən. Birdən dilim tutulub Rəşad danışmasam da mən. Dürtə dürtə sallan başa karnı körnü bunlar. Dürtə dürtə sallan başa karnı körnü. Ey məndə mövzular hala, səndə ki mövzular hala. Yenə qəlbimdə qeyb dürsəm arzular hala. Meyxana aləmində mən harayam bunlar hala. Ən azı 5-10 santı saxlasa zorunu bunların. Mənim 5-10 santı saxlasa zorunu bunların. Yıqaram boyda dağırlarım sporunu bunların. Söcərəm Nəhmət əmi yıqarma tornu bunların. Adamın gözünü açandan qəmi bir başqa olur. Sözü üst üstə gəlirsən cəmi bir başqa olur. Meyxana meydanının görkəmi bir başqa olur. Rəşadın bir sözü bəziyibdir dekornu bunların. Rəşadın bir sözü bəziyibdir dekornu bunların. Yıqaram dağırlarım toydama tornu bunların. Başqa ol inan mənə sən. Ləzzətli söz deyəndə də fatteşqə ol mənə sən. Ləzzətli söz deyəndə də fatteşqə ol mənə sən. Ay Rəşad mən elişəmsə gəl roşqa ol mənə sən. Boğuluyaq gəl şəkidən profesorma bunlar. Boğuluyaq gəl şəkidən profesor. Profesor deyilim gəl biraz da gəl izləyək. Neçə meyxana deyən var hamısını əzizləyək. Gəl zaman deyənlərin fikirlərin təmizləyək. Mən paraşokunu verim sən də xlorunu bunlar. Mən
Qara çoxunu verim səndə qılorunu bunları. Görmüşəm mən şəkini, əntiqə keyfim köşəlib. Kamalı alqış edin, əntiqə dostum düzəlib. Kamalı alqış edin, əntiqə dostum düzəlib. İkisi maştağadan biri deymişlidən gəlib. Şəkidən təyin edirəm revizorunu bolları. Şəkidən təyin edirəm revizorunu bolları. Eyvallah meyxanı ilə mən biçicəm ay qaqaşım. Belə də hədəflərimi düşsəcəcəm ay qaqaşım. Barıxma birazdan kino çəkicəm ay qaqaşım. Hələlik axtarıram kaskı diyorunu bunların. Belə də meydana mən atılmışam niyyətinə. Belə dalba dal deyim sınavda hakimiyyətinə. Çox qoyub üstünə meyxanimişəm suretinə. Nə radarını görmüşəm, nə siftaforunu bunların. Nə radarını görmüşəm, nə siftaforunu bunların. Məni bu xiridarın xosro belə özü tanıyır. Orxanda illərdir tanış gələn üzü tanıyır. Erməni görsün əgər soruş mübarizi tanıyır. Erməni görsün əgər soruş mübarizi tanıyır. Dağıdıb batalyonun, söküb taborunu bunlar. Dağıdıb batalyonun, söküb taborunu bunlar. Bu zaman şairlərə ömrü boyu hörmət olar. Onların da sözlərinə bir balaca diqqət olar. Mən olmasam sənət yollarda zülmət olar. Mən olmayan zamanda sənət yolu zülmət olar. Mən özüm yandırıram projektorunu bunlar. Mən özüm yandırıram projektorunu bunlar. Sən hələ bilməkinə meyxananı uyduraram. Mən özüm mafiyəni resetli səndən quraram. Mən özüm Moskva yenmiş dağdan gül quraram. Batıram pulun gücü ilə Ekvadorunu bunlar. Batıram pulun gücü ilə Ekvadorunu bunlar. Getirin parçalasınlar Reşad'ı. Xiridar axtarıram xırdalasınlar Reşad'ı. Bunların sənəti var baltalasınlar Reşad'ı. Alıp başında sındıraram taporlu balları. Alıp başında sındıraram taporlu balları. Belə də lazım olar mən deyərəm meyxananı. Məni boy rəqbimindən tən deyərəm meyxananı. Şəkidən laf belə tüşsən deyərəm meyxananı. Belə də Xosrovinlə yoxdur ki sorunu bunların. Belə də Xosrovinlə yoxdur ki sorunu bunların. Belə meyxanı deyib ürəyimizi boşaldaram. Sizin meydandan aliyyətlərimizi isaldaram. Bunların meyxanı ilə salih elə qaraldaram. Şəkidə hamı qoyar ləqəbini sorunu bunların. Şəkidə hamı qoyar ləqəbini sorunu bunların. Qafiyə mən səyinə qurmağa hazırlaşıram. Rəqibi sınavda uydurmağa hazırlaşıram. Mən iki udar vurmağa hazırlaşıram. Çağırın ringə məylə baxşıyorna bunların. Çağırın ringə məylə baxşıyorna bunların. Söşərəm neymətəmi yığar motorunu bunların. Bəlkə də yığmadı neymətəm motorunu bunların. Onları kim ki söyüb düzünə söyübdür ay atan. Kim görüb erməninin üzünə söyübdür ay atan. Bir mübariz dağıdıb don taborunu bunların. Hə, bir mübariz dağıdıb don taborunu bunların. Sökərəm neymətəmi yığar motorunu bunların. Nəhmət əmi, yığar motorunu bunları. Alışlar Nəhmət əmimizi, axsaqqalı.